Evet, demək bu gözü götürməyənlərədir bu videom. Maşını düzəldib çıxmışdım. Şəklində qoyacağam. Yüngül bir qəza oldu. Maşının qabaq təkər çıxdı və çıxmaqla kruloya girdi. Yəni bu gözü olanlar vardı, yəni arzusuna çatdı. Heç bir şey şükür Allaha düzəlir. Başqa bir problem yoxdur. Yüngül qapıdadır. Bir də krulodaydı. Babək usta düzəltdi onu. Buradan sizə bir məsləhət verim. Maşını Amerikadan alıb gətirəndə, Gürcistandan konteynerlə boşaldandan sonra maşın təkərlərini sıxmırlar. Bunu mən bilmirdim. İndi sizlərə deyim, siz də bilin. Bilməyənlər üçün deyirəm təbii ki. Konteynerdən Azərbaycana gəlmiş maşınların çalışın təkərlərini, ilk öncə təkərlərini bərkidin. Meyvəlidən çıxıb birdən sürətsiz, yüksək sürətli olar, Allah eləməsin, ciddi qəzalar olar. Məndə yəni yüngül bir şey oldu. Aşağı sürətdə gedirdim. Belə, yəni çıxacaqmış, göz bəd nəzər var imiş, çıxacaqmış. Babək ustamız təzədən onu düzəldir. Belə, yəni dedim sizlərlə bölüşüm, sizin də məlumatınız olsun. Buradan da o tip insanları salamlayıram.